Pervanem, söndür şəmini, gəldi çirağı canımız. Qan ağla, ey gülzar sən, açdı gül xəndanımız. Olmuş gecə meydan sənə, canan, mənəm qurban sənə. Gəldi ey Hindistan sənə, fəxvuri Türkistanımız. Bir sərvidir qəddin sənin, cənnətdə yox bərabərin. Sən bir ağa, mən nökərin, biz bəndə, sən sultanımız. Parlar yanağın şəmtək, pərvanə yandı sübhə tək. Biz təşnəyik, su verəcək, ey çeşmeyi heyvanımız. Lütf eylə bir, ey nazənin, nizamiyə ol həmnişin. Qət eylədim, ollam sənin, bəs hardadır peymanımız? Qət eylədim, ollam sənin, bəs hardadır peymanımız?